Salam əziz müştərilər, salam əziz dostlar. Grand Xalça firması 2000-ci ildən fəaliyyət göstərir. Biz Türkiyənin məşhur Grand Xalı fabrikanın Azərbaycandakı nümayəndəsiyik. Biz əsasən Azərbaycana gətirdiyimiz xalçaların, kovralətlərin, suni qazonların toptan və pərakəndə satışını təmin edirik. Mağazamız Sədaət Ticaret Mərkəzində yerləşir. Sıra 2 mağazin 26-28-də yerləşir. Onlayn satış xidmətimiz də var. 100 AZN-dən çox olduqda məbləğ şəhər daxili çatdırma biz tərəfdən ödənilir. 100 AZN-dən az olduqda müştəri hesabına çatdırılır.